Bugünkü dersimizin mövzusu feil bəhsidir. Feilin təsniflənən formaları, yəni feilin birinci hissəsi. Demək, feil əsas nitq hissəsidir. Hərəkət bildirən əsas nitq hissəsidir. Feilin iki əsas sualı var. Nə et, nə ol. Feil iki əsas hissəyə bölünür. Təsriflənən feillər, təsriflənməyən feillər. Təsrif sözünün mənası nədir? Yəni bu təsriflənən feil nə deməkdir? Təsriflənməyən feil nə deməkdir? Niyə bunlara təsriflənən və ya təsriflənməyən deyilir? Təsrif sözünün mənası dəyişmək deməkdir. Yəni dəyişə bilən feillər, dəyişə bilməyən feillər. Yaxşı, nələrə görə dəyişə bilən feillər, nələrə görə dəyişə bilməyən feillər? Zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilən feillər təsriflənən feillər adlanır. Baxın, bugünkü dərsimizin ən əsas mövzusu bu olacaq. Təsriflənən feillər, yəni zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilən feillər. Bu zamana, şəxsə və kəmiyyətə görə dəyişə bilmək nə deməkdir, necə olur? Nümunə üçün bir feil götürək. Məsələn, yazmaq feili. Quruluş isə sadə feildir. Baxın, mən bunu şəxsə görə dəyişmək istəyirəm. Görək, hər bir şəxsdə iştirak edə biləcəkmi? Yəni, işlənə biləcəkmi bu? Mən yazıram. Gəlin, baxaq. Mən yazıram. Sən yazırsan. O yazır, biz yazırıq, siz yazırsınız, onlar yazırlar. Mən baxdım ki, bu feil hər bir şəxsin şəxs şəkildisini qəbul edə bildi. Yəni, şəxsə görə dəyişə bildi. Həm də baxın, zaman şəkildisi artırmışam bura, yazıram. İndiki zamanda olan feildir. Gəlin, bunu zamana görə də dəyişək. Məsələn, mən yazıram, mən yazacağım, mən yazmışam, mən yazdım, mən yazaram. Yəni zamana görə də dəyişə bilir. Demək ki, bu feil təsriflənən feildir. Yəni zamana, şəxsə və kəmiyyətə görə dəyişə bildi. Bax, feilin təsriflənməyi və təsriflənməməsi bu deməkdir. İndi, əgər bu feil hər hansı bir şəxs şəkildisini qəbul edə bilməsəydi, zamana görə dəyişə bilməsəydi, onda bu təsriflənməyən feil olacaqdı. Yəni, ya məsdər olacaqdı, ya feili sifət, ya da feili bağlama olacaqdı. Bu təsriflənməyən feillərdə növbəti dərsimizdə izah edəcəm. Yəni, təsriflənən, bax, bu deməkdir. Sonra keçək təsdiq və inkar feillər. Ən əsan mövzulardan biridir. Feilin inkarlıq kateqoriyasının iki əsas göstəricisi var. Mamə şəkildisi, bir də deyil sözü. Mamə şəkildisi qramatik şəkildisidir, vurğu qəbul etməyən şəkildisidir. Yəni, mamə şəkildisi feilin inkarlıq kateqoriyasının şəkildisi olanda qramatik şəkildisidir, vurğu qəbul etməyən şəkildisidir. Bir də burada deyil sözü var. Bəzən tələbələri, bax, bununla çaşdırırlar, sual verirlər ki, feilin inkarlıq kateqoriyasının neçə əlaməti var, göstəricisi var. Həmən tələbələr deyirlər ki, bəs feilin inkarlıq kateqoriyasının şəkildisi mamədir. Yəni, mamə şəkildisindən başqa feilin inkarlığını yarada bilən bir hissə yoxdur, bir söz yoxdur, yəni bir vasitə yoxdur. Bunu deyirlər, amma bu yanlışdır. Çünki bizə sualın verilmə tərzinə baxaq. Feilin inkarlıq kateqoriyasının neçə göstəricisi var? İki göstəricisi var. Mamə inkarlıq şəkildisi, bir də deyil sözü. Deyil sözü də, demək, lazım şəkildə olan feilin inkarında, bir də vacib şəkildə olan feilin inkarında istifadə olunur. Keçək təsirli və təsirsiz feillərə. Təsirli və təsirsiz feillər nə deməkdir? Gəlin, bir nümunə yazaq. Belə bir sadə cümlə yazdım. Mən kitabı oxudum. Baxın, feil
təsirlidir və ya təsirsizdir. Bunu necə müəyyənləşdirmək olar? Əgər bir feildən, baxın, feilə demirəm, əgər bir feildən ismin təsirli kanının suallarından birini verə bilirsənsə, o feil təsirli feildir. Yox, bir feildən ismin yönlük, yerlik və çıxışlıq hallarının suallarından hər hansı birini verə bilirsənsə, o feil təsirsiz feildir. Gəlin bunu nümunə üzərində əyani olaraq tətbiq edək. Baxın, burada feil oxudum feilidir. Birinci şəxsin təkindədir, mən oxudum, şuhudi keçmiş zamandadır. Yəni, du var burada, oxudum, şuhudi keçmiş zamanda olan feildir. İndi bu feil təsirlidir, yoxsa təsirsizdir? Bunu müəyyənləşdirmək üçün feildən, baxın, yenə də deyirəm, feilə yox, feildən sual verirəm. Oxudum nəyi? Baxın, ismin təsirli kanının sualını verə bildim. Kitabı oxudum. Artıq anlaşıldı ki, bu feil təsirli feildir. Bunu belə də müəyyənləşdirə bilərsən ki, bu cümləni sintaktik təhlil edib, baxarsan ki, məsələn, feildən əvvəlki söz təsirli kalında olan sözdür. Yəni, vasitəsiz tamamlıqdır. Demək ki, o feil təsirli feildir. Baxın, nə etdim? Oxudum. Xəbərdir. Kim? Mən. Mübtədadır. Nəyi oxudum? Kitabı oxudum. Kitabı sözü müəyyən təsirli halındadır. Vasitəsiz tamamlıqdır. Demək ki, oxudum feili təsirli feildir. Başqa bir cümlə yazaq. Məsələn, elə gəlin, buna uyğun bir cümlə yazaq. Oxşar bir cümlə yazaq. Mən kitaba baxdım. Baxdım. Baxın, bu feildən, yenə də təkrar edirəm, feilə yox, feildən sual verək. Baxdım. Nəyə? Baxın, artıq nəyi, kimi suallarını verə bilmirsən. Məna düz gəlmir də. Yəni, mənaca o sualı verə bilmirsən. Baxdım. Kimə? Nəyə? Artıq mən baxdım feilindən yönlü kalın suallarını verə bilirəm. Demək ki, bu feil təsirsiz feildir. Həm də bu cümləni sintaktik təhlil edəndən sonra görmək olar ki, kitaba sözü yönlü kalda olan sözdür və vasitəli tamamlıqdır. Demək ki, bu baxdım feili də təsirsiz feildir. Baxın, bu təsirli və təsirsiz feillər mövzusunu yaxşıca başa düşmək lazımdır. Çünki feilin qramatik məna növlərini yaxşı başa düşmək və yaxşı tətbiq etmək üçün bu təsirli və təsirsiz feillər mövzusunu yaxşı mənimsəmək lazımdır. Bu hissədə aydın olmayan nəsə var? Müəllim. Bəli. Deməli, müəllim, əgər təsirli və təsirsiz feil deyəndə, təsirli feil nəyə sualına cavab verir? Təsirsiz nəyə sualına? Yox, bayaq dedim, axı mən feilə ismin təsirli kanının sualını verə bilməzsən sən, feildən təsirli kanının suallarını verə bilirsənsə, o feil təsirsiz feildir. Yəni, bax, bunu belə deyim də, daha aydın olsun sənin üçün. Feildən əvvəlki sözə, feildən əvvəlki sözə ismin təsirli kanının suallarını verə bilirsənsə, o feil təsirli feildir. Yox, feildən əvvəlki sözə ismin yönlük, yerlik və ya çıxışlıq hallarının suallarından birini verə bilirsənsə, o feil təsirsiz feildir. Mən kitabı oxudum. Bax, bu cümlədə oxudum feilindən əvvəlki söz hansıdır? Kitabı sözü. İndi bu kitabı sözünə sual ver, Aytən. Nəyi? Kitabı oxudum. Hansı halın sualını verdin? Təsiri çalın. Demək ki, bu cümlədəki bu oxudum feili təsirli feildir. İndi ikinci cümləyə baxaq. Baxdım. Bax, bu feildən əvvəlki söz hansıdır? Kitaba. Baxdım. İndi deməli, bu feil hansı, təsirlidir və ya təsirsiz? Təsirsiz feildir. Ay, yaşa. Tam olaraq başa düşdün, mənimsədin. Mən bunu bilirəm, başa düşmək bilirsin nəyə görə. Ancaq mən o sualını soruşmaq istəyirdim ki, yəni təsirli feilə nəyi sualını verim də? Özündən əvvəlki ismə nəyi sualını verdik? İsmə yox, hər hansı bir sözə. Hər hansı bir sözə nəyi sualını verdik? Təsirsiz feilə isə özündən əvvəlki nəyə sualını verdik də? Onu demək istəyirdim. Bəli, kimə, nəyə, kimdən, nədə, kimdən, nədən? Yəni, yönlük, yerlik və çıxışlıq hallarının suallarından birini verə bilirsənsə, təsirsiz feildir. Tamam, davam edək. Keçək feilin şəkillərinə.
Feilin şəkilləri. Feilin 6 şəkli var. Əmr şəkli, xəbər şəkli, lazım şəkli, vacib şəkli, arzu şəkli, şərt şəkli. Hər bir şəklin xüsusiyyətlərini ayrılıqda izah edəcəm. Diqqətlə qulaq asın. Əmr şəkli. Əmr şəklinin xüsusi göstəricisi yoxdur. Məsələn, baxın, lazım şəklinin şəkilçisi var, vacib, arzu, şərt şəkillərinin özünə məxsus şəkilçiləri var. Yəni, qrammatik göstəriciləri var. Amma əmr şəkilinə, xəbər şəkilinin özünə məxsus, yəni xüsusi göstəricisi yoxdur. Bəs əmr şəkli necə yaranır? Əgər bir feildə təkcə şəxs sonluğu varsa, yəni şəxs şəkilçisi varsa, o feil əmr şəklindədir. Yəni, bu cürdə demək olar, bir feildə digər şəkillərin, yəni xəbər, lazım, vacib, arzu, şərt, digər şəkillərin, şəkilçilərin yoxdursa, o feil əmr şəklindədir. Və ya bir feildə təkcə şəxs şəkilçisi varsa, şəxs sonluğu varsa, o feil əmr şəklindədir. Məsələn, belə bir cümlə yazaq, Səməd Vurğunun yaradıcılığından belə bir nümunə gətirin. Yel kimi keçməsin, il üstümüzdən. Belə idi də bu nümunə. Filoloqlar. Bəli, elə idi müəllim. Bəlkə yaş üstümüzdən idi. Yel kimi keçməsin, yaş üstümüzdən. Mənim keçməsin sözünü yazmadım. Aha. Yel kimi keçməsin, yaş üstümüzdən. Baxın, bu cümlədə xəbər hansıdır? Keçməsin. Bu inkarda olan bir feildir. Bəs feilin hansı şəklindədir? Mən baxıram ki, bu feildə şəxs sonluğu var. Yəni, düzdür, inkarlıq şəkilçisi də var. Amma inkarlıq şəkilçisi burada yəni, elə bir xüsusi əhəmiyyət daşımır da. Yer kimi keçsin, keçməsin. Bax, əmr eləyirəm, keçsin, keçməsin. Şəxs sonluğu var. Demək ki, bu feil əmr şəklində olan feildir. Elə yeri gəlmişkən deyim, bu cümlədə baxın, inversiya var. Söz sırası qəsdən pozulub. Burada qrammatik norma pozulub. Bax, görürsünüz, xəbər axırda olmalıdır, keçib əvvələ. Sonra keçək xəbər şəklindən. Xəbər şəklinin xüsusi göstəriciləri yoxdur. Bəs biz bir feildə nəyi görəndə bilək ki, bu xəbər şəklindədir? Yəni, bunu necə müəyyənləşdirmək olar? Çox asan. Bir feildə hər hansı bir zaman şəkilçisi varsa, o feil xəbər şəklindədir. Baxın, burada artıq istəyirəm bunu daha ətraflı izah edəyəm. Xəbər şəkli. İndi sizə sual verirəm, sadə bir sual verirəm. Feilin neçə zamanı var və hansılardır? 3, indi keçmiş, indiki gəldik. Keçmiş zaman, indiki zaman, gələcək zaman. Keçmiş zaman özlüyündə iki yerə bölünür. Şuhudi keçmiş zaman, nəqli keçmiş zaman. Şuhudi keçmiş zamanın şəkilçiləri hansılardır? Dudi, dudi. Üstü dördü. Şuhudi keçmiş zaman şəkilçiləri dudi, dudi. Bəs yaxşı. Nəqli keçmiş zamanın şəkilçiləri hansılardır? Mış, miş, muş, müş. Bir desəm, ıb dolmalıdır, müəllim. Bəli. Aha. Demək, keçək indiki zamana. İndiki zamanın şəkilçiləri hansılardır? Ir, ir, ur, ür. Gələcək zaman iki yerə bölünür. Qəti gələcək zaman. Qəti gələcək zaman. Gələcək, yeri gələcək. Qəti gələcək zaman. Ar, ər, yar, yer. Acaq, əcək. Qeyri qəti gələcək zaman da ar, ər. Ər. Elə mi? Yaxşı. Yaxşı.
İndi bax, bu şəkilçilər qalsın burada. Bir də idi, imiş, isə hissədikləri var. İdi, imiş, isə hissədikləri və bunların şəkilçiləşmiş variantları. Baxın, gəlin hissədikləri də yazaq. Sonra ümumilikdə izah edəcəyim bir şey olacaq sizə. Hissədiklər, demək, idi, imiş, isə. Bir də bunların şəkilçiləşmiş variantları var. Baxın, artıq şəkilçiləşmiş variantı yazılımda görsünüz, def işarəsindən istifadə edirəm. İdi, miş, bir də sasə. Düzdür mü? İndi, baxın, idi hissəciyinin şəkilçiləşmiş variantı olan d, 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 şuhudi keçmiş zamanın şəkilçisinə oxşayır. İmiş hissəcinin şəkilçiləşmiş variantı olan miş, nəqli keçmiş zaman şəkilçisi olan mış, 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 mışə oxşuyur. İsə hissəcinin şəkilçiləşmiş variantı olan sasə, feilin şərt şəkilinin şəkilçisinə oxşuyur. Feilin şərt şəkilinin şəkilçisi haradaydı? Baxın, burada. Görsünüz, bunlar oxşuyur. Sasə. Bəs biz bunları necə fərqləndirək? Demək, gəlin. Məsələn, bir fiil yazım mən sizə nümunə kimi. Gəlmişdi. Baxın, bu fiildə, bunu bir nümunə kimi göstərək burada, gəlmişdi. Mən indi burada miş də var, di də var. Yəni, əslində, məsələn, bu mövzudan, belə deyək, məlumatı az olan bir tələbə kimi, bir şagird kimi, bu suala yanaşıram, bu sözə yanaşıram və mən həmin anda o tələbənin, şagirdin beyninə hansı düşüncələr gələcək, onları izah etməyə çalışacağım və biz o tələbəni necə doğru yönləndirə bilərik, o şagirdin necə doğru yönləndirə bilərik ki, o çətinlik çəkmədən bu suala doğru cavab versin, yəni mövzunu mənimsəmiş olsun. Baxın, gəlmişdi. Birinci mən buna baxıram. İlahi, burada miş var. Bu miş nəqli keçmiş zamanın şəkilçisinə də oxşuyur, imiş hissəcinin şəkilçiləşmiş variantına da oxşuyur. Burada di var. Bu, şuhudi keçmiş zamanın da şəkilçisinə oxşuyur, idi hissəcinin şəkilçiləşmiş variantına da oxşuyur. Bəs mən indi necə fərqləndirim ki, bu şuhudi keçmiş zamanda olan fiildir, yoxsa nəqli keçmiş zamanda olan fiildir? Sonra birdən ağlıma gəlir. Aha, bəlkə bu fiil elə iki zamanda da olur. Yəni, bu fiil həm nəqli keçmiş zamandadır, həm şuhudi keçmiş zamandadır. Bəlkə belə də olur. Yəni, bunların hamısı ağlıma gəlir. Bəs mən indi bu məsələdən necə üzü axıxım? Demək, burada artıq şagirdin və ya tələbənin ağlına həmən gəlməlidir ki, fiilin şəkillərinin şəkilçiləri ya birbaşa fiilin kökünə, ya da onun başlanğıc formasına artırılır. Hər biriniz bunu qeyd edirsiniz dəftərinizə. Təkrar edirəm, qeyd edin. Feilin şəkillərinin, yəni feilin şəkilləri deyəndə hansılar nəzərdə tutulur? Əmr şəkili, xəbər şəkili, lazım şəkili, vacib şəkili, arzu şəkili, şərt şəkili. Bax, feilin şəkilləri bunlardır. Bəs feilin şəkillərinin şəkilçiləri deyəndə nəyə nəzərdə tuturam? Məsələn, lazım şəkilinin şəkilçisi, vacib şəkilinin şəkilçisi. Bax, bunlar. Feilin şəkillərinin şəkilçiləri ya birbaşa feilin kökünə, ya da onun başlanğıc formasına artırılır. Bu qaydanı bilsək, bizə zaval yoxdur. İkinci, ən önəmli qaydanı deyirəm. İdi, imiş, isə hissədiklərinin şəkilçiləşmiş variantları feilin şəkillərinin şəkilçilərindən sonra artırılır. Yəni, onlar birbaşa heç vaxt feilin kökünə artırılmaz, artırıla bilmir. İdi, imiş, isə hissədiklərinin şəkilçiləşmiş variantları heç vaxt feilin kökünə artırıla bilmir. Onlar feilin şəkillərinin şəkilçilərindən sonra gəlir, sonra artırılır. Demək ki, məsələn, mən indi bu feili tərkibinə görə təhlil edeyim. Sözün kökü gəl, gəlmək. İndi sözün bir dəqiqə. Sözün kökünə birinci nə artırılıb? Miş. Hə, indi bu miş, bax, imişdə də var,
nəqli keçmiş zamanda da var. İndi mən artıq müəyyənləşdirə bilərəm ki, bu birbaşa sözün kökünü artırılıbsa, deməli şu nəqli keçmiş zaman şəkilçisidir. İndi bu fiil, bəs buradakı di nədir? Mən sizə yazdırdım axı. Hissədiklər fiilin şəkillərinin şəkilçilərindən sonra qoşulur. Deməli bu di artıq şuhudi keçmiş zaman şəkilçisi yox, idi hissədiyinin şəkilçiləşmiş variantıdır. Hə, məsələn, mən bunu belə də deyib müəyyənləşdirə bilərəm. Gəlmiş idi. İndi bu fiil hansı şəkildə oldu? Yəni, hansı zamandadır bu? Nəqli keçmiş zaman. Demək ki, bu xəbər şəkildə. Xəbər şəkildə. Bəli. Tam aydın oldu hər kəsə. Bəli. Bax, kiməsə nəsə sualı varsa, yəni kiməsə nəsə aydın olmasa desin, təkrarən izah eləyin. Ayten, sən bayaq nəsə demək istəyirdin. Buyur, indi de. Mənim deyəcəkdim, sonra siz dediniz, hissədiklər feilin kökünə qoşula bilmir, şəkillərin şəkildən sonra qoşulub dedi, Zeynə müəllim. Bəli, bəli. Ha, onu deyəcəkdim. Əla. Aha, bax, soruşuram, o dediyim bayaq iki qayda dedim, onu yazdınız dəftərə. Bəli, mənim yazdığım qaydamız da buydu, feilin şəkillərin şəkildi ya feilin kökünə ya da başlanış formaya qoşulur. Ay yaşa, ay yaşa. Baxın tələbələr, morfologiyanı bitirəndən sonra inşallah mən qayıdacağam əvvəldən düz keçdiyim yerə qədər sual cavab eləyəcəm. Özə nə yazdırmışamsa bir-bir onlara soruşacağam. Bax onda bir adam yazmasın da məndən küsməyin, məndən inciməyin. Nə qayıdacağamsa hamısını yazın. Müəllim, mən sizə bir şey demək istəyirəm. Sırf da biz indi mən ibtidaiyəm də, dil ədəbiyyat deyil məndə. Ana dili üçün imtahana hansı qaydalar düşür? Elə bir cədvəl varmı sizdə? Bəli. Ona tarixdə WhatsApp-a, ya qrupa. Vaxtı gələndə göndərəcəm. Yaxşı ay, müəllim, göndərərsiniz. Onları əzbərləməyə ehtiyac yoxdur. İndi keçirəm yaz dəftərə. Onsuz da indi yazdırdıqlarım hamısı orada var. Onları elə qrupa göndərində görəcəksiniz ki, bunları vaxtı ikən müəllim bizə deyib yazmışıq. Tamam, davam eləyək. İndi qoy bir nümunə yazım, ona siz cavab verin. Gələcəksə, baxın, bu fiil hansı şəkildədir? Xəbər şəklində. Necə müəyyənləşdirdin? Mənim orada acaq ecək var, gəti gələcək zamanın şəkilçisi. Sağda səbə, sənin qısaldılmış forması. Demişdi ki, axı, şəkilçilərin şəkilçisi birbaşa sözün kökünə qoşula bilməz. Şəkillərin şəkilçisi isə birbaşa sözün kökünə qoşula bilməz. Şəkillərin şəkilçisindən sonra qoşulur. Bəli. Dilim dolaşdı. Əbi yox. Əsas o dışı başa düşmüsən və düz dedim. Davam eləyək. Lazım şəkilinin şəkilçisi ası əsir. O gələsidir. Vacib şəkilinin şəkilçisi malı məli, o gəlməlidir. Bunların inkarı deyil sözünlə düzəlir. Lazım şəkilinin inkarı ancaq deyil sözünlə düzəlir. Vacib şəkilinin inkarı həmmamə şəkilçisiylə, həm də deyil sözünlə düzələ bilir. Arzu şəkilinin şəkilçiləri A, Ə, Ya, Yə. Şərt şəkilinin şəkilçisi sa, sə. Bax, indi bir şey deyim, feilin şəkillərinin şəkilçiləri qramatik şəkilçilərdir. Yəni, onlar söz düzəldən yox, sözün formasını dəyişdirən şəkilçilərdir. Feillərdə sadəcə başqa hansısa nitq hissəsindən feil düzəldən şəkilçilər leksikdir. Bir də ki, feilin qramatik məna növ şəkilçiləri leksikdir. Yerdə qalan nə qədər feilə aid, yəni feil mövzusunda şəkilçilər varsa, qramatik şəkilçilərdir. Davam eləyək. Keçək qramatik məna növlərinə. Feilin qramatik məna növləri hansılardır? Məlum növ, məçul növ, qaydış növ, şəxsiz növ, icbar növ, qarşılıq növ, birgəlik növ. Baxın, çox kitabda qarşılıq birgəlik növ yazırlar. Amma mən burada qarşılıq növdə ayırmışam, birgəlik növdə ayırmışam. Niyə görə? Çünki bunların həqiqətən də bir-birindən fərqi var. Yəni, konkret olaraq qarşılıq növdə fərqlidir, birgəlik növdə fərqlidir. Bunları adətən bir yerdə verəndə tələbə
yaxşı başa düşmür. Başlayaq əvvəldən. Baxın, məlum növ. Məlum növ feillər başqa əsas nitq hissələrindən düzələ bilər. Təsirli və ya təsirsiz ola bilər. Sadə düzəltmə və ya mürəkkəb ola bilər. Baxın, bu hissəni yaxşı yadınızda saxlayın. Məlum növ feillər yeganə növ feillərdir ki, başqa əsas nitq hissələrindən düzələ bilər. Təsirli və ya təsirsiz ola bilər. Sadə düzəltmə, mürəkkəb ola bilər. Yəni, belə deyək ki, bu feillər, yəni bir növ lori şəkildə desək, azad feillərdir də. Yəni, bunların elə də bir asıllığı yoxdur. Nümunə kimi, məsələn, deyək ki, Səkinə nənə nəvəsini səslədi. Təkrar edirəm, Səkinə nənə nəvəsini səslədi. Nə etdi? Səslədi. Bax, səslədi feili kimi səslədi? Nəvəsini. Baxıram ki, nəvəsini sözü təsirli kalında olan sözdür. Deməli, səslədi feili təsirli feildir. Burası aydındır. Sonra gəlin bunun quruluşuna baxaq. Nə etdi səslədi? Sözün kökü səs ismidir. Burada lə səs ismindən səsləmək feilini düzəldib. Səslədi, şuhudi keçmiş zamandadır. Mən baxıram ki, bax, səslədi feili quruluşca düzəltmədi. Yəni, kökü də özdə nədir? Səs ismi. Yəni, məlum növ feil gördünüz, kökü isim oldu, təsirli oldu, quruluşca düzəltmə oldu. Bax, nümunədə dedim. Yəni, məlum növ feillərin heç nədən asıllığı yoxdur. Onlar bir növ azad feillərdir. Hə, amma digər məna növ feillər, məsələn, məhsul növ, qaydış növ, şəxsiz növ, icbar növ, birgəliş, qarşılıq növ feillər mütləq feildən düzəlməlidir. Və düzəltmə feillər olmalıdır. Yəni, həmin feillərdə bu şəkilçilər olmalıdır. İndi davam edək. Məhsul növ feillər. Baxın, tələbələr, əziz müdavimlər. Adətən tələbələrin əksəriyyəti bu qramatik məna növləri bilirlər. Amma, məsələn, 100 tələbənin 50-si bunu başa düşüb tətbiq eləyə bilmirsə, səbəb odur ki, başa düşürlər, amma seçə bilmirlər. Niyə seçə bilmirlər? Şəkilçiləri yadlarında saxlaya bilmirlər. 50%-i də tətbiq eləyə bilirsə və azacıq çətinlik çəkirsə, bunun da səbəbi odur ki, onlar şəkilçiləri yadlarında saxlasalar da, hansı feilin təsirlidən düzəlməsini və ya təsirsizdən düzəlməsini yadlarında saxlaya bilmirlər, fərqləndirə bilmirlər. Baxın, sizə əvvəldən deyirəm, qramatik məna növlərini yaxşıca mənimsəmək üçün hər bir məna növün şəkilçilərini, bir də həmin məna növün o şəkilçilər vasitəsilə təsirlidən düzəlib təsirsiz olduğunu və ya təsirsizdən düzəldiyini yaxşıca yadda saxlamaq lazımdır. Məhsul növ feillər ıl, il, ul, ül, ım, in, un, ün şəkilçiləri vasitəsilə təsirli feillərdən düzəlib təsirsiz olaraq qalır. Baxın, hər bir şey yazmışam burada. Təkrar deyirəm, beyninizdə saxlayın. Məhsul növ feillər gördüyünüz bu şəkilçilər vasitəsilə təsirli feillərdən düzəlib təsirsiz olaraq qalır. Nümunə, qapı açıldı. Yəni, çox sadə cümlələr yazmışam ki, yaddaşınızda yaxşı qalsın. Qapı açıldı. Qapını açan var, amma bilinmir. Yəni, qapını küləyə də aça bilər. Məsələn, hər hansısa bir ev heyvanı da aça bilər. İnsan da aça bilər. Yəni, qapını açan var, hərəkəti icra eləyən var. Amma bilinmir kimdir. Yəni, bilinmir qapı kimin və ya nəyin tərəfindən açılıb. Bax, bu məhsuldur, yəni gizlidir, bilinmir. Məhsul sözünün mənası gizli olan, bilinməyən deməkdir. İndi gəlin feilə baxaq. Açıldı, aç, nəyi? Bax, məsələn, birinə sual deyirəm, məsələn, söz deyirəm. Get, məsələn, aç, nəyi aç? O, artıq deyəcəm, nəyi açın? Nəyi təsirli kalın sualıdır. Demək ki, açıldı feilinin kökü olan açmaq feili təsirli feildir. Açıldı, nə etdi? Artıq mən nəyi sualını verə bilmədim. Yəni, baxıram ki, bu feil ıl şəkilçisi vasitəsilə təsirli feildən düzəlib təsirsiz oldu. Həm də hərəkəti eləyən var, amma məlum deyil. Demək ki, bu feil məhsul növdədir. Məsələn, şəkil çəkildi. Yəni, şəkil kiminsə tərəfindən çəkilib. Amma bilinmir kimin tərəfindən çəkilib.
Yəni hərəkət eləyən var, amma gizlidir. Məçhuldur. Davam eləyək. Qayıdış növ feillər. Aha, tələbələr fikir verir. Fikir verirlər. Qayıdış növ feillər də demək, məçhul növ feillər kimi ıl, il, ul, ül, ın, in, un, ün şəkilçiləri vasitəsilə təsirli feillərdən düzəlib təsirsiz olaraq qalır. Hə, bəs biz indi bunları necə fərqləndirək? Çox asan. Deməli, burada daha çox mənaya, məzmuna fikir verəcəksiniz. Qayıdış növ feillərdə hərəkət öz üzərində icra olunur. Yəni, bir növ təbii hadisələr qayıdış növ feillərə aiddir. Məsələn, hava açıldı. Havanı, məsələn, loru şəkildə desək, havanı kimsə aça bilər, nəsə aça bilər? Yox, hava özü açılır. Bu təbiət hadisəsidir, təbii prosesdir. Kiminsə burada barmağı yoxdur və ya nəyinsə yəni barmağı yoxdur ki, o havanı açsın. Duman çəkildi. Dumanı kimsə çəkə bilər? Xeyr. Bu dumanın çəkilməyi təbii prosesdir. Bax, bu artıq, yəni hərəkəti özü icra eləyir. Hərəkət öz üzərində icra olunur. Bu qayıdış növ feildir. Şəxsiz növ feillər. Şəxsiz növ feillər yenə də ıl, il, ul, ül, ın, in, un, ün şəkilçiləri vasitəsilə təsirsiz feillərdən düzəlib təsirsiz olaraq qalır. Məsələn, idarədə ərizələrə baxıldı. Yəni, indi deyəcəksiniz ki, ay müəllim, baxın, qapı açıldı, burada da qapını açan var, amma bilinmir kimdir. Ərizələrə baxıldı, ay müəllim, burada da ərizələrə baxan var deyə. Yəni, biz məntiqlə düşünsək, düşünərik ki, əşi, bu idarədə kimsə oturub bu ərizələrə baxır da. Yəni, ərizəyə baxan var, amma bilinmir kimdir. Əşi, bəs bu niyə məhsul növ feil yox, şəxsiz növ feil sayılır? Hə, maraqlı sualdır. Bunun da cavabını belə izah edək ki, biz burada nə dedik? Təsirsizdən düzəlib, təsirsiz olaraq qalıb. Yəni, baxıldı sözünün kökü nədir? Baxmaq feili. Hə, bax, kimə? Nəyə baxım? Təsirsiz feildir. Bəli, yönlü kamın suallarını verə bildim. Yəni, ərizələrə nəyə? Görsən, baxıldı feilindən əvvəl yönlü kalda olan söz gəlib. Hə, deməli, bu feil təsirsiz feildir. Yəni, təsirsizdən düzəlib, təsirsiz olaraq qalır. Bax, ona görə biz buna məçhul növ feil yox, şəxsiz növ feil deyirik. Yəni, şəxs yoxdur burada, belə deyək. İcbar növ feillər. İcbar növ feillər yeganə növ feillərdir ki, dır, dir, dur, dür, bir də t şəkilçiləri vasitəsilə təsirli feillərdən düzəlib təsirli olaraq qalır. Diqqət edək, təsirli feillərdən düzəlib təsirli olaraq qalır. Nümunə, bir də burada hərəkəti üçüncü şəxsə elətdirmək anlamı var. Məsələn, sən mənə deyirsən, mən də kiməsə elətdirirəm də. Artıq sən mən, bir də üçüncü şəxs anlayışı var. Amma sizə məsləhət görürəm ki, heç vaxt imtihanda, məsələn, belə bir sual rastınıza çıxsa, mənaya fikir verməyin. Məna ilə tapmağa çalışmayın, sizi yanılda bilərlər. Necə yanılda bilərlər, indi deyəcəm. Səkinə yun corabları satdırdı. Bax, belə yanaşsaq çox yaxşı olar və yəni kitabda yazılan kimi, belə deyilsə, kitabda yazılan kimi yanaşsaq çox yaxşı olar. Satdırdı sözünün kökünə baxaq. Satmaq. Sat. Nəyi? Nəyi satım? Aa, təsirli feildir. Satdır. Nəyi? Nəyi satdırım? Aa, baxıram ki, burada dır şəkilçisi satmaq təsirli feilindən satdırmaq təsirli feilini düzəldib. Hə. Demək ki, bu icbar növdə olan feildir. Sonra belə bir cümlə yazın. Məsələn, belə yazaq, məsələn, məzhəkəçilər